Hər vaxtınız xeyir. Xoş gördük sizləri. Mən Nailə Axundova. Hədəf nəşirləri Cəbir, Həndəsə, Riyaziyyat, Uçmaca, Mücün nəşirləri Riyaziyyat bir kitabının müəllifiyəm. Erbakademi.az online imtihan mərkəzinin rəhbəriyəm. Bugün sizlərlə belə bir rasional kəsra aid misalı birlikdə həll edəcəyik. Bunun üçün nə edək? Gəlin, sürət və məxrəci ayrıca ortaq məxrəcə gətirək. Sürət üçün ortaq məxrəc bu idi. Çünki bu birim məxrəci 1, eyni qaydada bu birim məxrəci 1 sayılır. B ilə 1-ə ortaq məxrəc B-dir. Birinci kəsrin tamamlayıcı vuruğu B-yi. Birinci kəsrin məxrəcini böldükdə 1, B-yi. İkinci kəsrin məxrəcini böldükdə B-dir. Sürət olur 2 açıq B. Üzərinə gəl B. İndi məxrəci ortaq məxrəcə gətirək. Yenə B. Çünki B ilə 1-in əkobu B-dir. Yenə B-yi. Birinci kəsrin məxrəcinə böldükdə tamamlayıcı vurğu 1. B-yi 1-ə böldükdə B-dir. Onda sürət olur. 2 aç, üstə gəl B, çıxılsın B. Baxaq, nələr islah olunur. B-lər sürət və məxrəcdə islah olunur. Geriyə qalır 2-a bölünsün B. Məxrəc olur 2-a bölünsün B. Sürət və məxrəc. Eyni bir ədəd olduğundan cavab 1-dir. Və yaxud da ki, belə bir üsuldan istifadə edə bilərik. Sürət və məxrəci ayrı-ayrı bu cür kəsirlərdə yazacaq. Yəni, 2-a bölünsün B, çıxılsın B bölünsün B. Üzərinə gəl 1. Eyni qaydada 2-a bölünsün B, üzərinə gəl B bölünsün B, çıx 1. Sürət olur 2-a bölünsün B, çıx B-yi B-yə böldükdə 1. Üstə gəl 1, məxrəc 2-a bölünsün B, üzərinə gəl 1, çıxılsın 1. Baxın, görün, buradakı 1-lər. İslah olunduqda geriyə qaldı mı? 2-a bölünsün B. Bölünsün 2-a bölünsün B. Cavabımız 1-dir. Bu qədər sadə.